Bu gün ölkə mətbuatının gündəmində yer alan əsas xəbərlərdən biri məhz Aynis ilə bağlı idi. Xəbər bundan ibarət idi ki, Naynçem radioosu bir müddətdir efirə Qafqaz toponluğu daxilində Erməni mahnısı verib. Bu da elə suallar yaradıb ki, indi həmin suallara Aynis şirkətlər qrupunun vitse-prezidenti Nişayn Ağayev cavab verəcək. Axşamınız xeyir, Ustam mə'lem. Axşamınız xeyir. Nişayn mə'lem, ajitajın səbəbi nədir Aynis ətrafında? Səbəb e, çox sadədir. Avropa patriotlar canınıbılar. Son zamanlar Azərbaycanın da bəzi kitabın informasiya vasitələrində, sayt və portalarda AİNS münasibətdə Roma papasının artıq katolik olmaq xəbərsini özünü ürəyə verməkdədir. Ən qəbbəsində burasadır ki, bu qovuşmalar AİNS-in məs ana xəttini, vətənpərvər ruhunu şüfat altına almağa yönəlmə mövqeyini sərgiləyirlər. Məsələn, döyənədəki nurçuların ruhpor olan informasiya vasitəsi bu gün xutbasını baş məqaləyə dəyişir və AİNS-ə ittihamlar yaldırmağa cəsarət edir. AİNS özüdə o şirkətdəki onun yaradıcıları bütün müharriq yani 1. günün sonuncu güney, çimlerinde kamera da avtomata keçilir. Bütün günə məhz ailəsinə və ətraf aların çəkdiği kadrlar vasitəsilə Azərbaycanın təcəbbüsə naruz qaldığını şahid olub. Məhz ailəsinin əməkdaşlarının zəhməti sayəsində Qaraqabax heyətlərinə xəbər tutub. Aynaçılar yaralanıblar da, itkilər də veriblər. Ailəsi bu gün öz aləmlərində güya tam intiqiləri düşünənlər elə isə cəfədən gəldiği qaynar reportajlar altında buygulurlar. Əminə xanım, təsis söhbət nədən gedir və özlərinə həmkarlarımızı qıcıqlandıran səbəb nədir? Səbəbim artıq sizə də dedinizmi? Azərbaycanın birinci FM stansiyası, özü də milli qəhrəman Çingiz Mustafa və adında açılan radio stansiyası da iki ay axındı ki, Qafqaz musiqisindən ibarət hit paradının ifra getməsidir. Təbii ki, burada hər bir Qafqaz xalqı kimi Ermənlər də təmsilçisi iştirak edir, onun ifasının məni səslənir. Həm şöyündə getməsi ilə seçilən ayiniz Playfada qavaqlayıb, Dağlıq Qarabağ əhalisini məhz Azərbaycan vətəndaşları saydığından, onların nümayəndəsinin ifasını hit parada daxil edib. Bu adi bir radio layihədivi onu yaradınlar. Heç bir səsi məqsəd gütmürlər. Əksinə. Azərbaycanın özəl radio stansiyası Erməni məhnasında səsləndirəndə Ermənistanın uzun müddətki dünyaya Azərbaycanı dəyəşə, Erməni pop qədər bir millət kimi tanıtmaq siyasətini ifşa edir. Bəs onun isin məqsədi nədir? Aynısı padimi ilə bizi sivil, mədəni, hətta düşməni belə medəniyyətin arımağa bacaran bir millət kimi dünyaya çıxarır. Bu dillərdə Qaçqın Azərbaycan ailəsinə sığınacaq verdiyini dünyaya haqıran, barbar bağıran, eləcə iqtisadi inkişaf nazirimiz haqqında paezi film çəkənlər özlərini əslində məxsus olmadıqları humanist qiyafətlə təqdim edirlərsə, biz niyə işsiz ali cənaflığımızı nümayiş etdirməyik? Azərbaycan radiosu dünya dinləyicisi üçün hər gün saat 13-dan 14-ədək -də erməni dilində verlişlər hazırlayır. Onların musiqisini səsləndirir. Azərbaycanın CBC kanalı hər gün saat 16-dan 7-yə qədər erməni dilində proqramlar yayımlayır. Azərbaycanda erməni dili sayt var, işləyir, armeniya.az və s. və s. Bu baxımdan Ayanes kimdə dövlətin apardığı ideoloji siyasətə yaxın iştirak edir. Ümumi televiziya radio şurasının sədrin verdiyi açıqlamanı isə mən adekvat hesab edəmirəm. Ona görə ki, onun dediyi kimi Ayanes bununla heç kimliyə təxmin toxunmur adi radio dağlalarının birinə həyata keçirir. E, Mişalə, bu radio hə təxminən 2 aydır ki, efirdədir, amma niyə məsə indi bu məsələ xüsusi olaraq qabardıldı? Nə baş verir? Eee, mənim üzümə də maraqlıdır bu, amma hər halda milli televiziya rəd şurasının münasibətinin mətəxəssislər anlayıram. Amma eyni zamanda da e, anlamıram. Anladığım budur ki, biz şuranı məhkəmə vermişik və quruməsəbidir. Yeri gəlmişkən prezidentin ardığı vəsaitini də almaq indi e, şurada bizə müəyyən problemlərlə e, şikayət edilir. Oso Milli Televiziya Şurası hakimətə yaxın dairələrdə bizim təmsilçimiz ola bilmirsə də bizim günamız deyil. Biz Milli Televiziya Dövlət Şuramıza rəisimiz, müdirimiz kimi baxmırıq. Baxmaq istəmirik. Əksinə firməkçimiz kimi baxmaq istəyirik. Prezidentin təbliğicisi desək, xalqın xidmətçisiyik. Milli Televiziya Dövlət Şurasının da məhkəməyə göndərmiş ki, onunla bağlı verdiyi qərarlara da razı deyilik. Sivil ölkədə yaşayırıq. Bu vəsiyələri də qanun müstəvsində həll edəcək. Şura isə öz səlahiyyətlərindən sui-istifadə edərək əsəndi məhkəməyə təziki göstərir. Şəxsən mən məmuru məəllimin yerində olsaydım, bu günlər hətta AİS ilə bağlı Ədiciyandan planlaşdırılan tədbirlər belə təxirə salardım. Ən azı ona görə ki, ortada məhkəmə məsələsi var və Məmuruva Məhramanovun bəyanatları, fikirləri də ilk növbədə tutduğu postun ürəyi kimi qəbul olunur. Hakimlərin hamısı bir deyil. Onlar bəzən sözlərə qulaq asıllar, hətta qorxularının. Amma biz hər şey düzələdim zəminik. Məhkəməyə inanıb və əminik ki, Anens hüquqları qanun çərçivəsində qorunacaq. Müşahidəyə əsasən deyə bilərəm ki, Anens barədə neqativlə yaratmağa çalışan saytlar, kütləvi informasiya vasitələri, milli televiziya radio şurasına yaxın olan və ya onun təsir altında olanlardır. Biz 25 ildir informasiyanın içində məquş olduğum çox gözəl birik. Haşir, hər kəs öz işi ilə məşğul olsun. Bu sizin bildiyiniz və girə biləcəyiniz kör deyil. E, həm, bəzi bəylər də, xanımlar. Maraqlı həm də burasıdır ki, biz gözləyirdik ki, Ermənlər etiraz edici, fitparatda onların təmsilçisinə yer verməmizi sığınqülü qarşılayacaq, amma əksi baş verir. Baxmayaraq ki, Evrovizyon mahnı müsabiqəsində artıq Azərbaycan ikinci dəfədir ki, iştirak edir və bu müsabiqədə onun rəqibləri arasında Ermənistan təmsilçiləri də olub. Bəlkə yadına çıxarmışıq, Evrovizyon başda keçilərkən Ermənlərə yarışa qatım olması necə hesablaşırdı? Bakıda sıxış etməyin təhlükəli olduğunu, ermənofobiyanın mövcud olduğunu söylənləri təkzib edirdik ki, yalan danışırlar, gələt eləyirlər, başlarında su deyirlər. Azərbaycan mədəniyyətə düşmən axtarmır, qoyub gəlsinlər deyirdik. Ermənistanda keçirilən Qızıl Arıqun festivalını Bakı filminin istehsal etdiyi xoca filmin iştirakına yığır, ermənlər asıb kəsmirdi be yəni. Bizdən önünə götürməyə çağırırdı. İndi nə oldu birdən? Təkrarlayırəm. Qafqaz musiqi sıxıt paradı 2 ay axındı ki, başlayıb. Amma azı göyüşələr sizin dediyiniz kimi bu mövzunu məs indi qavardır. Ənəsə hücumların yəqin ki alt qatı da var dərlə masaydı. Biraz əvvəl Kəbəcər qaçqınlarının adından su istifadə etmə ilə üzərimizə gəlməs. Bu gün isə adi bir radio layihəsi ətrafında şüvən salmazdılar. Deməli bu kimlərə lazımdır? Amma dəqiq bilirəm ki, heç bir halda dövlətin maraqlarına lazım deyil. ANS bu günsüm qeyd etdə Bakıda və başqa şəhərlərdə yaşayan 40 minə yaxın erməni, kimi dağlı Qarabağda yaşayan 100 minindən çox erməni də Azərbaycan vətəndaşı sayır və onlarla eyni zamanda mədəniyyət dili ilə danışmağı təklif edir maraqıdır. Azərbaycan idmançı Ravanda Erməni filialışa qalib gəlməyə şərəf xeyr və Azərbaycan bayrağını qaldırdığına görə ona adire uçatmağı təklif edirik. Əla. Amma radio xidmət paradında Azərbaycanlı müğənninin öz Ermən həmkarına qalib gəlməsinə sevinə bilmirik. Niyə? Unutmayın ki, Ermənistan Azərbaycanı həmişə ermənifobiyada günahlandırır. Ana Çimik Qafqaz musiqisi xitbarıdır. Sərf bu məqsədə işləyir. Polad Uluoğlu, Fərhad Bədalbəyli, Kəmal Abdullayev başqalarının Qarabağə getməsi tək bir yoldu. Nə qədər çətin olsa biz bu yolu keçməliyik. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndən sonra nə edəcək? Öz Erməni vətəndaşları hamısını gülələnməyəcək ki. Biz onlara görəcəyik də, jektə arayış yürü, arayış təbəcəyik, bir komandaya azərkeşliyi deyəcək, uşaqlarımız onlarla birlikdə məktəbə də gedəcək. İs bütün bunlar hazır olmalı, qardaşlar, bacılar. Milli televiziyada düşürəsində çalışanların xəbəri olmalıdır. Dünya çoxdan dəyişib. Yeni texnologiyalar var. Artıq heç kim belə işləmir. Prezidentin omunu götürməyə lazımdır. Qeyrənsə də Ermənistan prezidenti ilə görüşür. Əlimdən gələn elədir ki, müzakirə sür yolu ilə, istənilən yol həll olunsun. Ən yaxşılarımızı cəfədə itirməyək. Ermənlərlə birgə yaşayış qorunmazdı. Amma bütün bunlar tədricən baş verəcək, birdən yox. Yəni birdən problem həll olunan kimi hər şey ki, qəfildən dəyişməyəcək. Fəylə çubuğu yalnız nağlarda olur. Müşan Hanım, sonuncu sormak istedim. Bir peşekar jurnalist ve vatandaş kimi cevap verirsiniz, vize prezident kimi yok. Həntalarımı zənn edə bilərsiniz. Həntalarımıza elə deməyə istəyirəm ki, Azərbaycan düşmərlə müharibə aparır, mədəniyyətlə yox və bizə vətənpərvərlik öyrətmək lazım deyil. Biz kimin kimlə nə olduğunu yaxşı bilirik. Hələ dövlətimiz də bizi başqalardan daha yaxşı sanır və bizə inanır. Bilir və inanır ki, aynəsini yənə bilirsə düzəldir. Biz aynəs olaraq bütün həyatımızı bu işlə əsirlemişik. Həsrən iş iki torpaqlarımız qayıtsın, qaçqınlarımız düz olsun, doğma yurd yuvasına getsinsin, bütünsün. Şəhidlərimizin uğrunda da qardaşımızın Çingizin şəhid olduğu yerlərlə əkil qoymaq üçün və bunun üçün gərəkən nə lazımsa eləyəcəyik. Yeri gəlmişkən mən başqalarından fərqli olaraq həmin günü özüm görmək istəyirəm. Görürəm Azərbaycanlı adamlar var ki, onlar müharibənin, su şəraitindən ə e, istifadə eləməyə öyrəşiblər. Onlar artıq bu vəziyyət bir növ adətkar eliyib. Mən mən bununla barışmaq niyyətində deyiləm. Mən istəyirəm özüm gedim o yerlərə, özüm ayağım dəysin Şuşa, Ağdam, e, Cəbrayıl, Füzuliya. Fırsətdən istifadə edib bəzi həmkarımıza da bu xoşgündür arzulamaq sərmericə demək istəyirəm ki, hər yuxarıdan gələn sifarişə boyun eğməyin. Çünki əyri görürsüz. Bu gün e, əyri görürsüz. Bu günün səhəbi var və eyni zamanda mən bir daha e, Azərbaycan Milli Baş Komandanından cənab Prezident İlham Əliyevin Azərbaycan ərazi bütövlüyünü ap uğrunda apardığı mübarizəni bir əskər kimi dəstəklədiyimizi elan eləyirəm və buna heç kəsin şübhəsi olmasın. Təşəkkür edirəm Məşəmməlim. Xatırladım e, ki, xəbərçinin suallarını Ayınis e, Müstəqil Yayın və Media şirkətinin vitse-prezidenti Mişayın Ağayev cavablandırdı.